Heç vaxt əsla qəti sürətdə gümüş əlcəklərlə masaj etdirməyin ha. Bəli, düppədüz eşitdiniz. Əgər hər gün dərinizdəki yorğunluğu, solğunluğu, qırışları makyajla gizlətməkdən zövq alırsınızsa, yaşınızdan çox yaş verilməsinə adət etmisiniz və bundan zövq alırsınızsa, bu prosedura əsla yaxın durmayın. Çünki bu aparatla edilən masajdan sonra dəriniz o qədər canlı, parlaq və sıxlaşmış olacaq ki, tonal kremlərə yox deməli olacaqsınız. Bu sadəcə səthi bir qulluq deyil, dərinin hüceyrə səviyyəsinə yenilənməsidir. İynəsiz və ağrısız formada dərinin birbaşa əzələsi ilə işləyərək təbii botoks effekti verir. İncə qırışları hamarlayır, üz ovalını bərpa eləyir, nasogubka, brilliant aradan götürür, dəri sallaqlığını toparlayır. Biaton masajı dərinin öz kollagenini artıraraq dərinin daha gənc, təravətli və parıltılı görünməsini təmin edir. Baxın, bu da nəticələrimizin bir qismi. Əgər siz də ilk seansdan sonra bu xanımlar kimi təravətli və gözəl olmaq istəyirsinizsə, yazılmağa tələsməyin.